Gəldik səhifə 21-ə. Bax, görə burada bizdən nə istəyir? Write the words in the correct order and make up sentences. Doğru cümlə, sözləri doğru sırayla düzün və cümlə düzəldin. Do you have Halloween in your country? Do you have Halloween in your country? Sizin Halloween var sizin ölkədə? Go the streets, knock the doors out at children and people. Children, məsələn, baxaq, children go out and knock. Children go out and knock at people's doors. Go out into the street. Go out into the street. Into the streets. Uşaqlar gedirlər küçəyə və döyürlər insanların qapısını. Tık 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 döyürlər. Halloween is a great festival with special food and clothes. Halloween böyük bayramdır, xüsusi qidaları və paltarları ilə. Yəni özəl paltarlar var, özəl yeməklər var. Answer the question about Halloween. Halloween haqqında suallara cavab verin. When do people celebrate Halloween? People celebrate Halloween burada uşaqlar yadımdan çıxdı. 1-də qeyd edirlər, yoxsa 31-də? Bunu siz yazacaqsınız. 10 və tarixi yazacaqsınız. Yaxşı. People celebrate Halloween və burada bir tarixi yazacaqsınız siz. Onu sizə buraxıram. Mənim yadımdan çıxdı deyək. İstəyirəm siz cavablayasınız. What do you know about Halloween? Halloween haqqında nə bilirsən? Sualı deməkdir ki. Halloween is a great holiday with special food and clothes. Halloween özəl böyük bir bayramdır, xüsusi paltarları ilə və yeməyi ilə olan özəl bir bayramdır, böyük bayramdır Halloween. Why do children put grass through litter boxes? If people don't give them anything, əgər insanlar onlara heç nə verməsələr, they put grass. They put grass through leather boxes. Davamını da yazın uşaqlar. Mən yaza bilmədim, yerləşdirə bilmədim. Amma sözlərini yazın. Əgər insanlar onlara heç nə verməsə, onlar ot qoyurlar və daş qoyurlar. What does trick or treat mean? Trick or treat means trick or treat is special, yazar, special Halloween words, let's say. Xüsusi Halloween sözüdür uşaqlar bu. Ya bizə trick or treat, ya sizlə zarafat eləyəcək, ya da bizə
hədiyyə verin deməkdir mənası. Bitdi bir səfərin daha sonuna gəldik. 21-ci səfər elədik. Sağ olun, uğurlar.